Salam ərazisi, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi, yəni çox vacib məqamlara toxunacağam. Yəqin ki, bu son həftə hər gün YouTube portal saytlarında bizim şəhidlərin necə onları valideynləri qarşılayır, necə balaları şəhidlərini qarşılayırlar. Doğrudan da qanında Azərbaycan qanı axan damarında. Gözü dolur. Mən bugünkü gün, bugünləri hamımızın internet saytlarında rastlıca gəldiyi bir cavan gəlin çiynində şəhid yoldaşını daşıyır. Mən ona baxdım, doğrudan da özümdən asılı olmayaraq gözüm doldu. Doğrudan da bizdə nigar qeyrətli, həcər qeyrətli xanımlarımız çoxdur. Mən o xanımın və onun simasında ikinci Qarabağ savaşında dünyasını dəyişən şəhidlərimizin, bacılarının, həyat yoldaşlarının, anılarının qabağında baş əyirəm. Sizlərə halal olsun. O xanım ki, o çiynində, tək qabağda doğrudan da yoldaşının cənazəsini daşıyır yol boyu. Onun özü bir mənadır. Ancaq elə qeyrətcil, ancaq kasıbların xanımları, kasıbların bacıları, kasıbların anaları ola bilər. Ancaq elə qeyrətcil oğlu sağ-salamat qazi adını daşıyıb, daha sağ-salamat evinə qayıdanda maşının qabağına iməkliyə-iməkliyə kasıbların anaları, bacıları, yoldaşları elə çıxa bilər. Bu görürük də yaşayış tərzlərindən, evlərindən, onların həyət bacılarından. Gəlin, birimiz barmağımızı qatlayaq ki, bir məmurun elə bir yoldaşı çiynində, həyat yoldaşı, onun oğlunu mu, həyat yoldaşımın cənazəsini apardı? Yox, çünki onlarda, hamısını demək olmaz, məmurların da yaxşıları var, hamısını demək olmaz. Çünki onların qadınlarında nigar qeyrətli, həcər qeyrətli anılarımız, bacılarımız çox az olar. Bəlkə də götürsək ki, 100%-dən 90%-i, bəlkə də onlar sevinərlər ki, yaxşı ki, öldü məmərim, svoboda yol açıldı. Bir şey ki, qızları faşə, oğlanları narkoman, onlar nə Qarabağ qeyrətini çəkə bilərlər. Nə torpaq, nə bayraq qeyrəti çəkə bilərlər. Mən yenə deyirəm, 90%-i belədir. 10%-i onlara aidiyyatı yoxdur. Bu məmurların, nazirlərin. Bir şey ki, bunlar qardaşlar bacılarının maşında bir yana gedəndə həqiqətdir, hamımızın da rastına gəlir. Bacı elə giyinir ki, yanındakı dostu maşın saxlayanda deyir, bu yanındakı kimdir? Deyir, heç görüşdüyüm qızdır. Halbuki bacısıdır. Bunlar bu qeyrətin sahibidirlər. Bunlar evə giyinəndə, evə gedəndə, evlərinə qonaq gələndə, ataları fəxr edirik, dostunun yanında. Qızım gör, necədir, qəşəkdir, min iləri ilə fəxr edirlər. Bunlar Qarabağla, bunlar 2-ci Qarabağ savaşı ilə, torpaqla, bayraqla fəxr edə bilməzlər. Bax, bunlar bunlardır. Bunların qeyrəti olmayıb. Bir daha deyirəm, əgər bunların əri rəhmətə geçsə, bunlar dostuna o dəqiqə gedərlər, quşları qonar. Bunlar Dubaydan vurub, Türkiyədən çıxıb, Fransadan vurub, Zimbabvedən çıxıb, mən nə bilim, oradan çıxan qadınlardır. Amma çiynində şəhid cənazəsi daşıyan analarımız, bacılarımız, gəlinlərimiz, biz onların qabağında baş əyirik ki, onların qeyrətinə, namusuna, onların həcər ürəkli, nigar ürəkli qeyrətlərinə qurban olaq ki, bizim Azərbaycanın 80% xanımları belədir. Opşi 10 milyonla götürək. Niyə görə dedim 80%? Çünki bizdə 80% kasıblardır bizim dövlətdə. 20% varlılardır. Bizdə orta təbədə yoxdur. Mən heç hansı bir Azərbaycan xanımını təhqir eləmirəm. Eləyə bilmərəm də, ixtiyarım da yoxdur.
Mən o qadınların, cənazəni çiyində daşıyan qadınların, oğlunun qabağına iməylə-iməylə gedən anaların, o şəhid verilən bacıların, bəlkə də bugünkü gün dul qalan qadınların hamısının qabağında baş əyirəm ki, qurban olum sizin qeyrət bizə. İndi məmur arvadları, məmur qızları, məmur gəlinləri 10% bizdən başqa, 90% biz. Girin YouTube-da kasıb Azərbaycan qadınlarının qeyrətinə baxın. Sizin qeyrətiniz yoxdur. Sizin qeyrətiniz onun bunun qucağındadır. Sağ olun əzizlər.